Həmas Qəzzada saxlanılan girovların azad edilməsi üçün İsraillə danışıqların aparılması ilə bağlı bir neçə ölkədən təkliflər alıb. Lakin bu məsələdə qruplaşmanın mövqeyi dəyişməz olaraq qalır. Təkliflər barədə danışan Həmas rəsmisi Usama Hamdan bir daha bəyan edib ki, onlar üçün başlıca prioritet Fələstinlilərə qarşı təcavüzün dayandırılmasıdır. O, Fələstinlilərin müvəqqəti atəşkəs deyil, döyüşlərin tam dayandırılmasını istədiklərini vurğulayıb. Hərbi əməliyyatlar isə səngimir, əksinə genişlənir. Fələstinin Vəfa Agentliyinin məlumatına görə son sutkada İsrailin Qəzzanın bir neçə rayonunu bombalaması nəticəsində 4 nəfər həlak olub, bir neçə sakin yaralanıb. Qeyd olunur ki, İsrail aviasiyası Xan Yunisdən şərqdəki ərazilərə və anklavın cənubunda Nuseyrat qaçqın düşərgəsinə intensiv zərbələr indirib. İsrail ordusu Yordan çayının qərb sahilində də şəhər və kəndlərdə əməliyyatları davam etdirir. Əl-Cəzirənin məlumatına görə İsrail hərbçiləri Tulkar, Nablus, Kalkilya və Xevron əyalətlərində bir neçə şəhər və kəndi mühasirəyə alıblar. Fərda Abbasova, ATV Xəbər.